Mətbuatda avqustun 12-sində Avropa İttifaqının Bakıdakı ofisində səfir Peter Mixalko, ofisin bəzi əməkdaşları və Avropa İttifaqına daxil olan ölkələrin Azərbaycandakı səfirlərinin iştirakı ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli, Müsavat Partiyasının sabiq və indiki sədrləri İsa Qəmbər və Arif Acılı, həmçinin müxalifəti təmsil edən daha bir neçə şəxsin iştirakı ilə keçirilmiş görüş haqqında məlumatlar yayılır. Bu görüşün detalları məlum olmasa da, məlum üçlüyün xarici diplomatlarla görüşləri adətən sağlam xarakter daşımır. Belə ki, Əli Kərimli, İsa Qəmbər və Arif Acılı şəxsi maraqları naminə hər şeyə hazır olduqlarını dəfələrlə nümayiş etdiriblər. Onlar bu maraqlar xatirinə əksər hallarda ciddi qərarların qəbulunda iştirak etməyən müxtəlif səfirliklərin, beynəlxalq təşkilatların adi əməkdaşları ilə də görüşə, ölkəni gözdən salmaq, seçki prosesini ləkələmək üçün aşağı ranglı görüşlər keçirə bilirlər və bu, onların səviyyəsinin göstəricisidir. Belə görüşlərdən hansındasa xarici ölkə səfirlərinin iştirakı qara görüş cəbhəsində ciddi uğur kimi qəbul edilir. Çünki xarici ölkələrin yüksək səviyyəli diplomatik təmsilçiləri bu məşhur üçlüyün nəyə qadir olduğunu, daha doğrusu olmadığını yaxşı bilir və onlarla mənasız görüşlərə vaxt itirməyə ehtiyac duymur. Hansısa səfirin görüşlərdən birində iştirakı bu üçlü üçün özlərini qiymətli hesab etməyə kifayət edir. Onlar belə görüşlər üçün hansısa səfirliyin qapısında gözləməyə hazırdılar. Növbədən kənar parlament seçkilərinə təxminən yarım ay qalmış keçirilən son görüşdə məqsəd nədir? Təbii ki, rəvan keçən seçki prosesinə müdaxilə imkanlarını araşdırmaqdır niyyət. Dünyada seçkilərə xaricdə müdaxilə cəhdlərinə çox ciddi yanaşılır. Bu, ölkənin gündəmini zəbt edir. Amerika Birləşmiş Ştatlarında 2020-ci ildə seçkilərə müdaxilə şübhələri hələ də müzakirə olunur. Bu iddialar məhkəmələrdə araşdırılır. Qədim seçki tarixi olan Amerikada növbəti seçkilərə də müdaxilə təhlükəsi müzakirə olunur. Rusiyanın İranın adları çəkilir. Seçkilərə müdaxilədə şübhəli bilinən Rusiya vətəndaşı Montenegro'da həbs edilir. Yaxud Fransaya nəzər salaq. Bu ölkədə son seçkilər zamanı TikTok'un bağlanması məsələsi belə qaldırılmışdı. Göründüyü kimi, Qərbdə seçki prosesinə müdaxilə cəhdlərinə milli təhlükəsizliyə təhdid kimi yanaşılır. Amma həmin Qərb ölkələri Azərbaycanda, digər postsovet ölkələrində seçkiyə müdaxiləni özünün vəsvəsi hesab edir. Bununla kifayətlənməyib, seçki prosesini istədikləri kimi idarə etmək işinə düşürlər. Təəssüf ki, özünü müxalifət adlandıran qara görüş cəbhəsi belə müdaxilələr üçün alət olmağa həmişə hazırdır. Biz hər dəfə beynəlxalq tədbirlər ərəfəsində ölkədə gərginlik yaradılması cəhdlərinə artıq alışmışıq. İndi də COP29 ərəfəsində eyni şeylər yaşanır. Bu dəfə də meydanda eyni aktyorları görürük. Onlar illərlə xaricdən sifariş gözləyirlər ki, pul və xarici respekt qarşılığında rollarını ifa etsinlər. Hər dəfə belə cəhdlər uğursuzluqla nəticələnir və yenilməkdən yorulmayan dırnaqarası pəhlivanlar hər dəfə yenidən cəhdlər edirlər.